Şeytan ağacından danışacağıq. Bəli. Çox qəribə deyir şeytan ağacı. Şeytan ağacı. Bəli, Bu isə keçi buynuzu. bəli. Bu İkisi də bir-birinə oxşayır. Amma həqiqətən ölçülərinə kimi bir-birlərinə oxşayırlar. Keçi buynuzu biraz Amma qalın. sərtliyinə. Bəli, biraz qalın. Bu daha nazik və enlidir. Bəli. Göründüyü kimi. Hətta keçi buynuzunun içərisindəki lobyalar çox xırda, bəli. o isə daha iri və yastı. Yastıdır və keçi buynuzunun meyvələri, içindəki lobiyaya bənzər toxumlarını qeyd edir. Daha sərt toxumlardan ibarətdir. Hətta bunu üyüdüb toz halına saldıqda belə bunu bir sındırmaq da olur. Deməli, bunu sındırsaq daha yaxşı olar. Keçi buynuzunu meyvəsini bax beləcə sındırmaq olur. Qledisiyanı, yəni şeytan ağacını isə sındırmaq bir qədər çətindir. Və bu hissəsində həmin o. Bunun necə şirə hissəsi yoxdur. Qledisiyada, yəni şeytan ağacında isə bu hissəsində var. Xüsusi bir ətir var. Bəli. Xüsusi bir ətri var. Bir daha göstəririk. Bu keçi buynuzunun meyvəsidir. Görürsüz, qalın, kiçik ölçüdə, quru və sərt. Bu isə şeytan ağacıdır. Bu Azərbaycanda bitən, bunu da sındırın. Gəlin, bunu da sındıraq. Doşab iyi gəlir. Oradan isə tamam başqa iyi gəlir. Tamam başqa iyi gəlir və sındırdıqdan sonra hər birini istifadə edirlər. Məsələn, şeytan ağacı, bu gördüyümüz şeytan ağacı meyvəsi Azərbaycanda bitir. Əksər rayonlarımızda, qəsəbələrdə, hətta məktəblərin kənarlarında daha çox rastımıza gələ bilər. O da paxla kimlərə aid olan bitkidir. Bu isə keçi buynuzu meyvəsi. Keçi buynuzu daha çox Aralıq dənizi sahillərində, Aralıq dənizi sahil ölkələrində, Türkiyədə daha yaygın şəkildə bitən Qaradəniz sahilləri. Bəli, Qaradəniz sahillərində. Və biz şeytan ağacının, yəni bu qeyd etdiyimiz keçi buynuzuya oxşayan bitkinin təsirlərindən. Bu o demək deyil, bu meyvənin də xeyri yoxdur, ancaq ziyanı var filan. Əksinə şeytan ağacı haqqında biz bayaq qeyd elədik, kitabımızda da qeyd eləmişik. Bu Azərbaycanda bitən şeytan ağacına keçimiz tam fərqli təsirlərə malikdir. Mən şeytan ağacını deyim. Şeytan ağacının tərkibi saponinlərdən, monoqalaktindən və selikdən və şəkildə də gördüyümüz kimi. Əslində bu akasiya növüdür. Bəli, akasiya növüdür. Paxlakimlər fəsiləsinə aiddir və meyvələrin ölçüsü 1 sm-ə qədər ölçüdə ola bilər. Şeytan ağacını ən çox iyun-iyul aylarında çiçəkləyir. Azərbaycanın əksər yerlərində rast gəlmək olar. Buna istifadə olunur, amma bu o dediyimiz keçi buynuzu meyvəsi deyil. Amma şeytan ağacının meyvəsini nədə istifadə edə bilərlər? Mən onu qeyd edəcəm və yetişmiş forması təbii ki, yaşıl sonra əlimizdə gördüyümüz rəngə kimi, yəni bu şəkildəki kimi formaya gəlir və istifadə olunur. Bəli, qəhvəyi rəngi gəldikdən sonra istifadə olunur və qeyd etdiyimiz kimi bunun da təsirləri nələrdən ibarətdir? Şeytan ağacı bitkisi daha çox təsir göstərir, öd qovucu, spazm aradan götürən, təzyiqi aşağı salıcı təsirlərə malikdir. Bitkinin, yəni bu meyvəni bəzən götürüb yeyirlər, amma doza həddi aşarsa ürək bulanma, baş gicəllənmə, həmçinin zəhərlənmə əlamətləri verə bilər. Bəzən bağırsaq pozuntusuna kimi də gətirib çıxarda bilir. Tibbdə şeytan ağacı bitkisinin meyvəsindən və yarpaqlarından istifadə olunur. O yarpaqlar da görünür. Yarpaqlar və meyvələrin dəmləmə müddəti eyni şəkildə baş verir və keçi buynuzu meyvəsi götürülür 3 xörək qaşığı, şeytan ağacı meyvəsi götürülür 3 xörək qaşıq və ya yarpağı götürülür 3 xörək qaşığı, kiçik hissələrə doğranılır və 300 ml qaynar suda dəmlənilir, 20 dəqiqə termosda saxlanılır və 2 yerə bölünərək yeməkdən sonra daxilə qəbul olunur. Həmçinin də xolangitlərdə, yəni öd kisəsinin iltihabi xəstəliklərində daha geniş istifadə olunur. Hipertoniyada da istifadə olunur. Və mən bunu keçirəm keçi buynuzunun nə faydalarına. Keçi buynuzun faydaları çoxdur və əksər insanlarımız tanıyır bu keçi buynuzu meyvəsidir və keçi buynuzu meyvəsi qırılır və xırda hissələrə ayrıldıqdan sonra asanlıqla qırıla biləndir. Bircə yedikdə dişləri əzə bilir, o da onun sərt toxumları ilə əlaqədardır. Meyvələr kiçik hissələrə doğranılır. Doğranıldıqdan sonra 400 ml qaynar suda dəmlənilir. 10 dəqiqə dəmlənirsə keçi buynuzu meyvəsi kifayət eləyir. Və yadınızda saxlayın ki, keçi buynuzunun meyvəsinin dəmlənməsi
digər alınan məhsullarından daha effektivdir. Çünki xam meyvənin özündən istifadə olunur. Amma burada bir başqa şey də eləmək olur da. Bunu məsələn üyütmək də olur. Üyütmə şəklində də istifadə eləmək olur. Üyütmə bir vaxt apara bilər, edə bilər. İndi mən onların qaydalarını qeyd edəcəm. Keçibunuzu meyvəsi nəyə görə dəmlənilib istifadə olunur? Təsəvvür edin ki, bu aralar qriplər həddindən artıq çox oldu və qrip deməyək, kəskin respirator virus infeksiyaları hamında, əksər insanların bronxlarında və xüsusilə xroniki obstruktiv azər xəstələrində, bronxial asması olan insanlarda daha çox təkan verən faktorlardan biri oldu. Çünki virus infeksiyaları buna daha da şərait yarada bilir. Bəlğəm gətirici təsirə malikdir, nəfəs darlığını aradan götürə bilir, halsızlığı aradan götürər, immuniteti yüksəldə bilir. Keçibunuzu meyvəsinin tərkibində həm dəmir, həm kalsiumdan zəngin olduğuna görə ümumi müqaviməti artırmaqla yanaşı olaraq qanı reoloji funksiyasına təsir göstərə bilir. Həmçinin sümükləri möhkəmləndirici təsir göstərə bilir. Keçibunuzun meyvəsi saxlanması çətindir Fikrət müəllim. Saxlandıqda tez qurtlaya bilən, çünki şirin meyvələrdir bunlar. Bəzən insanlar elə bilirlər ki, keçibunuzun meyvəsi şirin olduğuna görə bunu çox xəstəliklərdə istifadə etmək olar. Xeyr, meyvə şəkərindən ibarətdir. Şəkərli xəstələrdə istifadəsinə məhdudiyyət qoyuruq, çünki hər bir şəkər xəstəsinə kifayət qədər çox keçibunuzun meyvəsi vermək olur. Keçibunuzun meyvəsi 1 yaşından etibarən uşaqlara bir meyvəni doğrayaraq, xırda hissələrə doğrayaraq qeyd elədiyim 400 ml qaynar suda dəmlənilir 10 dəqiqə, sonra 100 ml bölərək gündə 4 dəfə daxilə qəbul olunur. Böyüklər üçün 2 meyvəni doğramağı üstün sayırıq, orta boy ölçüdə götürülsə kifayət eləyərək. Keçibunuzun meyvəsi toz halına da gəlib salmaq olar. Toz halına salındıqdan sonra bu keçibunuzun meyvəsi toz halında olduqda ən kiçik, yəni hardasa 200 qramlıq keçibunuzundan bir kifayət qədər tozunu əldə etmək olar və bu keçibunuzun meyvəsinin tozunu üydülmüş forması bala qarışdırılaraq və yaxud da müəyyən xəstəliklərdə, məsələn, ümumi potensiyanı artırmaq üçün jenşen kökünün tozundan və yaxud da Sibir jenşenin kökünün tozundan, dəmir tikanından və keçibunuzun meyvəsinin tozundan yanaşı olaraq arı məhsullarından güləm, yəni perqa hərəsindən 100 qram götürülmə şərti ilə 1 kiloqramlıq bala qarışdırılaraq gün ərzində bir xörək qaşığından 3 dəfə yeməkdən sonra istifadə edə bilərlər. Çox güclü bir reseptdir və bundan istifadə edənlərin nə dərəcədə effekt aldıqlarını biz görürük ki, həm də artıq illərdir sınanılmış bir reseptdir. Keçibunuzun bəhməzini daha çox, belə deyək ki, dəbdədir. Keçibunuzun bəhməzindən biz az istifadə edirik. Sadəcə olaraq içilməsi rahatdır, uşaqlara isti verilməsi rahatdır. Amma mənimsənilməsi o qədər rahat deyil orqanizm tərəfindən. Bəhməz alınması üçün nə lazımdır? Bu emaldan keçir. Bizə çox emallı məhsulların tərəfində deyilik. Həddindən çox qaynadılır, termik emal. Və hamını elə bilir ki, soyuq preslənmə yolu var. Soyuq preslənmədə də müəyyən temperatur verilir. Amma bəhməz halına gəlməsindən daha yaxşıdır. Soyuq preslənmə formasına, yəni keçibunuzu bəhməzi alarkən də diqqətli olun. Hər bir keçibunuzu bəhməzi istifadə etmək olmaz. Və yaxud da bəzən mən keçibunuzu bəhməzə hətta Türkiyədən gələnləri belə laboratoriyada baxmışam, qida dəyəri var, o dəyərinə baxsınlar. O dəyərləndirilmədəki olan fərq, o dəyərləndirməni mən öz Facebook səhifəmdə də paylaşmışdım. O dəyərlənmədən az olarsa və bəzən yanlış da yaza bilirlər. Bir şey unutmayın ki, bir maddənin, bitkinin, meyvənin onun tərkibində olan dəyəri artıq göstərməklə o xeyir demək deyil. Çünki bizim orqanizmimizə lazım olan minerallar, vitaminlər, antioksidant təsirlər bizə lazımı qədər